Öpürəm. Allahu akbar. Allahu akbar. Salamu aleykum. Bir hal-hazırda inşallah Laçın torpağımda yox. Laçın dəhlizi düz ayağımızın altındadır. Əxi, qardaşın bunların kazarmasıdır, bax. Buranı eləmişəm namaz otadı. 300-350 nəfərik qardaşım. Burada Allahın izniyle hamımız namaz qıldıq. Bu işi Allah bizə kömək elədi. Bu sırf dünyada belki de son əsrlərde əsl cihada düşen döyüş buydu. Bütün cihadın şərtləri var idi burada. Allah üçün vuruşuruq, namus üçün vuruşuruq. Burada bütün torpağı alırıq, kafirlerden yeganə torpağı alan müsəlman ölkədir son illərdə. David qardaşdım, əximizdir, çeləyim. Azərbaycan torpaqlarının işğalı ordusu, Peyğəmbərin ordusu sallallahu aleyhi ve sellem. Allah sizə bərəkət versin, qardaşlarımızdansınız. Sağ olun. Allahu ekber, Allahu ekber. Ma yushrikun. Ömer aşağı çadaklarken de elhamdülillah. Allahu ekber. Elhamdülillah. Muhakkak yani elhamdülillah. Ben kardeşlerim, bura bakın hamuz. Selamun aleyküm. Ben güzel kardeşlerim. Qadaq qurbanı kəsirəm. Bismillah. Allah qəbul eləsin. Allah qəbul. Allahu ekber. Allahu ekber. Əxi. Allah sizi korusun, Allah size kömək olsun. Maşallah, kardeşlerimiz burada xidmət aparır. Assalamu aleykum ve rahmetullahi ve berekatuhu. Buradan Azerbaycan'da olan bütün Müslüman kardeşlere assalamu aleykum deyirik. Allah həmd olsun ki, qələbə bizimdir, zəfər bizimdir. Allah həmd olsun. Özünüzə yaxşı baxın kardeşler. Assalamu aleykum ve rahmetullahi ve berekatuhu. Elhamdülillah. Allah'a emanet olun.